1752-ci ildə Şuşa şəhərinin əsasını qoymuş Qarabağ xanı Pənahəli xanın oğlu İbrahim Xəlil xan özünün yay iqamətgahını inşa etdirərkən soyuq payız-qış aylarını keçirmək məqsədi ilə Şuşa dağının ətəyində yerləşən mənzərəli ərazidə tikinti aparılması göstərişini verir. Həmin ərazi İbrahim Xəlil xanın adı ilə Xankəndi adlandırılır. Sonradan İbrahim Xəlil xanın oğlu Mehdiqulu xan ailəsinin və yaxın qohumlarının qış aylarını keçirdiyi Xankəndini sevimli xanımı Pəricahan bəyimə hədiyyə edir. Qarabağ xanlığının Rusiya imperiyasına birləşdirilməsini rəsmiləşdirən 14 may 1805-ci il tarixli Kürəkçi ayı və 12 oktyabr 1813-cü il tarixli Gülüstan müqaviləsindən sonra Xankəndinə Rus hərbi süvari korpusu yerləşdirilir. Bununla da kəndin əvvəlki sakit, firavan həyatı pozulur. 10 fevral 1828-ci ilin Türkmençay müqaviləsindən sonra bu əraziyə Qazarlar İranı və Osmanlı Türkiyəsindən xeyli sayda erməni ailəsi köçürülür. Onlar Çar ordusunun hərbi hissələrində, dövlət idarələrində işlə təmin edilir. Amma Çar Rusiyasının 19-cu əsrə aid bütün hərbi və mülki xəritələrində bu yerin adı öz əksini Xankəndi olaraq tapır. Birinci Dünya müharibəsindən sonra yaranmış vəziyyətdən istifadə edən ermənilər Rusiyada bolşeviklərin hakimiyyətə gəlişi ilə daha da fəallaşır. Osmanlıda gerçəkləşdirə bilmədikləri tamahkar torpaq zəbti, məkirli erməniləşdirmə siyasətini Qafqazda reallaşdırmağa başlayırlar. Bu fəaliyyətin ilkin bəhrəsi bolşevizm siyasətinin köməyi ilə Azərbaycanın İrəvan, Naxçıvan, Zəngəzur bölgələri ərazisində tarixdə ilk dəfə Sovet Ermənistanı dövlətinin yaradılması olur. Bitib tükənməz torpaq tamahı ilə bu ərazilərlə də qane olmayan ermənilər bir müddət sonra 1920-ci illərdə Azərbaycanın Qarabağ torpaqlarına iddia ilə çıxışlar etməyə, onlara yer-yurd vermiş diz Azərbaycanlıları Rus silahlı hərbi birləşmələrinin köməyi ilə doğma torpaqlarından sıxışdırmağa başlayırlar. Azərbaycanlılara qarşı törədilən cinayət tərkibli təxribatlar, kütləvi qətillər 1923-cü ildə Azərbaycanın tərkibində Dağlıq Qarabağ Muxtar Vilayətinin yaradılması ilə nəticələnir. 1923-cü ildə Xankəndi şəhərinin adı Moskva tərəfindən Azərbaycana rəhbər təyin edilən Rus əsilli Sergey Mironoviç Kirovun qərarı ilə dəyişdirilərək erməni bolşeviklərinin lideri Bolşevik Rusiyası tərəfindən Bakıda Sovet Kommunist diktaturası yaradaraq 20 mindən çox Azərbaycanlının qətlinə şəxsən başçılıq etmiş Stepan Şaumyanın şərəfinə Stepanakert adlandırılır. 1988-ci ildən başlayaraq isə xarici ölkələrdə kök salmış erməni diaspora şəbəkəsinin maliyyəsi və millətçi emissarların təşkilatçılığı ilə Dağlıq Qarabağ Muxtar Vilayətinin Azərbaycanın tərkibindən çıxarılaraq Ermənistana verilməsi tələbini irəli sürən icazəsiz mitinqlər başlayır. Miatsum adlanan bu hərəkatın ilk hədəfi vilayətin mərkəzi şəhəri olan Xankəndini Azərbaycanlı əhalidən təmizləmək, burada ümumiyyətlə Azərbaycanlı izini yoxa çıxarmaq, park, küçə, məktəb, mədəni maarif obyektlərinin adlarını erməniləşdirərək məscid və tarixi abidələri dağıtmaq olur. Həmin illər rəsmi Moskva ilə SSR Komünist Partiyasının baş katibi Mikhail Qarbaçov və xanımı Raisa Qarbaçova ilə gizli razılıq əldə etmiş erməni təşkilatçıları bu istiqamətdə ardıcıl terror aktları həyata keçirməyə başlayırlar. Bu terrorun ilk qurbanı Xankəndi Universitetində təhsil alan Azərbaycanlı tələbələr olur. Bu gənclər uzun illərlə davam edəcək Qarabağ müharibəsinin ilk qurbanları idi. Həmin illər doğma yurdlarını tərk etmək istəməyən Azərbaycanlıların evləri yandırılır, insanlar mənəvi fiziki işgəncələrə məruz qalırdı. 1988-ci ilin sentyabrında ermənilər Xankəndidə yaşayan bütün etnik Azərbaycanlıları silah gücünə şəhərdən qovub çıxarır. Azərbaycan dövlətinin vəsaiti ilə tikilmiş xeyli sayda zavod, fabrik avadanlığı Ermənistana daşıyırlar. Dağlıq Qarabağda yerləşən Rus hərbi hissələrinin silah-sursatı, döyüş texnikası qanunsuz erməni hərbi birləşmələrinin terrorçu qruplarının nəzarətinə keçir. Xankəndində baş verənlər zəncirvari reaksiya ilə bütün Qarabağı bürüyür. Əhalisinin əksər hissəsi Azərbaycanlıların ibarət olan Muxtar vilayət bir neçə ay ərzində tamamilə erməniləşdirilir. 1992-93-cü illərdə Sovetlər Birliyinin tərkibindən çıxaraq müstəqil dövlət kimi ilk addımlarını atan Azərbaycanın qeyri-sabit ictimai-siyasi durumundan istifadə edən ermənilərin torpaq hərisliyinin davamı kimi Azərbaycanın bir nəfər də erməninin yaşamadığı 7 rayonu Laçın, Kəlbəcər, Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı və Zəngilan da işğal edilir. Uzun illər işğal altında olan Azərbaycan ərazilərinin qaytarılması, qəsbkarların torpaqlardan çıxarılması istiqamətində aparılan diplomatik danışıqlar, BMT Təhlükəsizlik Şurası tərəfindən qəbul edilən 4 qətnamə heç bir nəticə vermədi. Bu tarixi bəşəri ədalətsizliyin beynəlxalq ictimaiyyət, dünya siyasət aləmi tərəfindən uzun illər laqeydliklə müşahidə edilməsi, azğınlaşmış ermənilərin yeni ərazi iddiaları, Azərbaycanın Qarabağ bölgəsindən xeyli uzaqda yerləşən Tovuz rayonuna hərbi müdaxiləsi ilə nəticələndi.
Ermənilər tərəfindən 27 sentyabr 2020-ci il tarixində pozulan növbəti atəşkəs sonradan xalqımızın əbədi şərəf, qürur mənbəyi olacaq 44 günlük müharibəyə çevrildi. Müzəffər Azərbaycan ordusu Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında işğalçı ermənilərin xarabalıqlara çevirdiyi torpaqlarımızı qanları, canları bahasına qəsbkarlardan azad etməyə, doğma yurdlarda üçrəngli milli bayrağımızı dalğalandırmağa başladı. Və beləliklə 10 noyabr tariximizə Azərbaycanın ərazi bütövlüyünün bərpa edildiyi şanlı qələbə günü kimi həkk olundu. Kanala abunə olub, videoları bəyənməyi və video haqqında öz fikirlərinizi şərh bölməsində qeyd etməyi unutmayın. Təşəkkürlər.